Onlardan. Bunların niyetleri de saf olmayıbdı, düz olmayıbdı. Canan onu da deyək. Bunları Habil allatmasaydı da, Həsən, Hüseyin başka biri allatacaktı. Bunlar qanunsuz yolla, gəzməyə, maliciyə getməyin yolu odur ki, qanunlu şəkildə müraciət edirsən səfirliyə, oradan sənə viza verirlər ya da imtina edirlər. Bunlar qanunsuz yolla, mən belə qərara gəlirəm ki, onun o sözünə inanırım, miqrant kimi ora getmək istəyirmişlər, mühacir kimi. Orada qalıb, özü xanım deyir ki, mən tək edirdim. Mən onun sözünə inanmıram. Ümumiyyətlə, bunların gedişatı, xaricə çıxışı onu deməyə əsas verir. Xaricə dəllal vasitəsilə getmirlər. Xaricə gedəndə gedirsən səbriyə mi razı deyiləm. Mən razıyam. Mən Habil alladıbdır. Mən Habili haqq qazandırmıram. Amma bu adamların xaricə getməkdən niyyətləri düz deyil. Bunların uşaqları xəstə, əlaqsız qalıblar. Hamısı qoyaq ki, digər uşaqlar xəstə deyil ki. Yox, bu cür davranır. Bax, Məhəmməd Əli, mən sənə bir şey deyim. Əgər mən sənlə razıyam, doğru deyirsən, bunu dünən də mən efirdə dedim ki, mən efirdə dünən də elan elədim. Sən əgər bir qanunu bir işin yolu varsa niyə sən qanunsuz yoluna gedirsən? Bu ayrı şeydir. Amma bizim qarşımızdaki insan Günay, məsələn, dünən Astaradan bağlanan kişi, bunların uşaqları xəstədir. Bunlar uşaqlarını xilas etmək üçün gedibdilər və deyir, suda boğulan saman çöpündən yapışır. Bunlar həmən dəqiqə fikirləşmədilər ki, Habil məni aldatacaq. O dedi ki, mən balamla sağlam vətənimə qayıdacaq. Mənim əmim Litvada yaşayır. Mən ötən ilin axırında anamla qardaşım orada Dəmirçi Toberdə Xətaydadır, yerində deyirəm. Çox asan bir prosedurla verdim. İlk birinci dəfə gedirdim. Və onlara da koridor verdilər bir aylıq. Gedin gəlin, birinci dəfədir. Bilirəm. Mütəbətnəmə verdilər. Bunlar... Biri sizinlə təbii. Əzim, sənə heç o dəvətnamiyə də normal viza ilə biz gedirik. Bu tranzit, qanunsuz mühacir tranzit. Gəl reallığı danışağında, normal danışağında. Bu insanlar, bura çıxan insanların vəziyyəti bir başa. Müqayisə eləməyin özünüzdə. Yox, özünlə eləmirəm. Xaricə getməyin qanunu yolu vardır. Xaricə gedəndə, Habil alladır, mən Habilə haqq qazandırmam. Habil də allatmasaydı, o qədən elə işdən məşğul olunan var ki. Amma bu insanlar əlaçsız qalmasaydı, onu etmədilər. Dediniz ki, gəzməyə gedirdim. Gəzməyə elə gedirlər. Bəyək, mən soruşdum sizə. Almanyaya... Gəzməyə elə gedirlər, kimsə başlayıcılar. Ya turpaket götürsən, ya da geysən 100 alacaq. Onu düz deyirsiniz, razıyam sizlə. Amma Almanyaya, məsəl üçün, indi miqrat kimi gedənlər çoxdur deyə atqaz vururlar axı. Yəni, hər adamın da gitmək. O da doğrudur, bəli. Deyirlər, banka pul qoyub çıxartmalısınız. Siz niyə gəzməyə getmək istəyirsiniz? Mən inanmıram. Baldızı oradadır da. Qaynanası da dünən gəlmişdi bura. O boyda pulu gəzməyə verməzlər. O boyda pulu verməzlər, çox qədər pulu verirlər. Verməzlər. Yaxşı, Habil, görüntü getdi, amma gəlin səsini dinləyək, eybi yoxdur.